Bugün tıxatsız və sürətli hərəkəti təmin etmək üçün ən ideal vasitə olan metroda yaşanan problemlər, çətinliklər və baş verəcək yeniliklər barədə danışacağıq. Həmçinin maşinistin yaşadığı problemlər və çətin vəziyyətlərdə nələr etdiyini araşdıracağıq. Bu çərçivədə ilk növbədə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov suallarımızı cavablandıracaq. Bəxtiyar bəy, ümumiyyətlə metroda yeniliklər üçün və yaxud çətinliklərin, problemlərin aradan qaldırılması üçün hansı işlər görülür? Aha. Məsəl üçün bu mövzu ətrafında çox danışmaq olar. Burada sərnişinin gördüyü və görmədiyi məqamlar var. Burada metropolitenin sərnişin daşıma üçün hesab etdiyi vacib məqamlar var. Məsələn, bugün Bakı metropolitenin elektrik deposunda son mərhələdə təkərlərin belə deyək, qatar üzərində yonulması dəzgahı quraşdırılacaq. Məsəl üçün, sərnişin üçün bu heç bir informasiya deyil. Amma əslində, indi mən sizə prosesi təsvir edəndə görəcəksiniz ki, nə qədər əhəmiyyətli məsələdir. Bizim qatarların altında olan təkərlərin yonulması üçün mütləq qatar təmir sahəsinə verilir, vaqonlar bir-birindən ayrılır, vaqon qaldırılır, altından təkər çıxarılır, o təkərin yonulması dəzgahına aparılır, yonulduqdan sonra qatarın altına qaytarılır, qatar endirilir, vaqonlar qoşulur və sınaq prosesinə başlanır, sınaqlardan sonra qatar xəttə verilir. Bu, təxminən kifayət qədər çox vaxt günlər aparan bir məsələdir, amma təsəvvür edin ki, hal-hazırda bizim quraşdırdığımız sexdə, sahədə qatar özü stansiya depomuza daxil olacaq, həmin sahəyə yaxınlaşacaq, sexə daxil olacaq, onun təkərləri bir-bir mərhələ ilə yolunacaq və qatar oradan yenidən sınaq meydançalarımıza qayıdacaq. Sınaqlardan sonra hər hansısa bir problem olmadıqda qatar xəttə veriləcək. Gördüyünüz kimi, bugün Bakı metropolitində mövcud sıxlıq intervalların ən minimal şəkildə çatdırıldığı dövrdə bu Bakı metropoliteni üçün əlahiddə vacib məsələdir. Yəni, bir neçə gün davam edən prosesi faktiki olaraq biz bir neçə saata qədər indiririk. Məsələn, bundan əlavə olaraq hal-hazırda Bakı metropolitində mühüm bir layihə həyata keçirilir. Bu da vaqonlarda yanğın təhlükəsizliyi ilə bağlıdır. Bu da sərnişinə kifayət qədər böyük məlumat vermir. Yalnız Allah göstərməsin, müəyyən hadisələr olanda mövzu aktuallaşacaq, amma bugün vaqonlarda məhz həmin quraşdırılan yanğın təhlükəsizliyi sistemlərinin avtomatik idarə olunması da daxil olmaqla vaqonlara tam nəzarət həyata keçiriləcək. Yəni, bu nə deməkdir? Biz həmin sistemi quraşdırmaqla vaqonlarda yanğınlar adətən harada baş verir? Müəyyən qovşaqlarda, hissələrdə, detallarda. Onların qızma dərəcəsinə qədər və yaxud da saz vəziyyətdə olması ilə bağlı avtomatik olaraq dispetçerin və yaxud da hər hansısa bir müşahidə mərkəzinin, idarə etmə mərkəzinin avtomatik panelində qatarın hərəkətdə ikən vəziyyəti bəlli olacaq. Qatarda hər hansısa bir nasazlıq və digər ehtimal, hətta ehtimal belə nasazlıq olanda, ehtimal da görülərsə, avtomatik qatar xəttdən çıxarılır, sahəyə yönləndirilir və müvafiq tədbirlərin görülməsinə başlanır. Bu, yanğın təhlükəsizliyi, yanğının vaxtından əvvəl məlumatın alınması, onun idarə edilməsidir və eyni zamanda qatarların saz vəziyyətdə saxlanmasına da əlavə bir təkandır. Günün pik saatlarında insanlar metroya axışır. Bəli. Bu pik saatlarda həmçinin də qatarların intervalında gecikmələr baş verir. Hı-hı. Buna səbəb nələr olur? Ümumiyyətlə, bunun səbəbləri iki istiqamətdən ola bilər. Birinci, qatarın nasazlığı, ikincisi də sərnişinlərin qapını tutub saxlamasıdır. Birinci ilə bağlı deyim ki, görülən tədbirlər nəticəsində son illərdə özünüz də müşahidə etmişsiniz ki, qatar nasazlıqların sayı əsaslı şəkildə azalıb. Məsəl üçün, qapıların tutulub saxlanması metro üçün ən böyük problemdir. Bunun qarşısını almaq üçün bizdə deməli, qatarların orta və əsaslı təmiri zamanı İtaliya istehsalı olan xüsusi pnevmatik avadanlıqlar qoşulub. Və bunun sayəsində artıq bugün müasir qatarlarda, yeni qatarlarda gördüyünüz o sistem sayəsində nasazlıqların sayı əsaslı şəkildə azalıb. Əsas problem təbii ki, cür saatsa, insan axını çoxdursa, stansiyada qatara minmək problemdirsə, təbii ki, sərnişin də başa düşməliyik, o da mənzil başına rahat çatmalıdır və qapıların tutub saxlanması halları olur. Amma onu xüsusi qeyd edim ki, pandemiyadan sonra bu azalma müşahidə olunur əsaslı şəkildə. Bəxtiyar bəy, önümüzdən isti havalar gəlir. Bəli. İsti havalarda çox vaxt insanların çoxu qatardan olan istiyə görə və yaxud müxtəlif səbəblərə görə qatara minmək istəmir, metroya Bəli. Düşmək istəmir. Ümumiyyətlə, bu köhnə qatarlar yenisi ilə nə vaxt əvəzlənəcək? Aha. Mən hal-hazırda bir məsələni deyim sizə. Deməli, son illərdə 115 vaqon və yaxud da 23 qatar Bakı metropolitenində gətirilir və onlar hal-hazırda xəttə işləyirlər. Bu qatarlar yalnız normativlərə uyğun olaraq
depoya baxış, qulluq, təmir üçün getmirsə, qalan hallarda mütləq qaydada xəttə olur. O məlumatı da verim ki, qatar 12-20 saat ərzində xəttə olduqdan sonra texniki vəziyyətindən asılı olmayaraq mütləq depoya göndərilməlidir. Yəni bu hallar istisna olmaqla o qatarlar xəttədir. Bakı metropolitini yüklənmiş vəziyyətdə hərəkət edir. Məsələnin həlli nədir və necə olmalıdır? Təbii ki, hər şey bəllidir. Dünya metropolitin prinsipində hər bir xətt müstəqil və sərbəst fəaliyyət göstərməlidir. Onun öz elektrik deposu olmalıdır. Xətlərin ayrılması layihəsinin ən vacib tərkib hissəsi təbii ki, Xətay stansiyasından sonra 4 stansiyanın inşasıdır. Bu, onu da xüsusi qeyd edə bilərəm ki, Ağşəhər adlandırdığımız ərazidə hasarlanmış bir sahəndə görürsünüz, o stansiyadır. NZS adlandırdığımız qəsəbəyə dönən sahədə, yəni 8 Noyabr prospektində olan bir stansiyadır və hal-hazırda həmin hissədə inşaat işlərinə başlanarsa hazırlıq tədbirləri məhz oradan başlayacaq. Ondan sonra Nargil adlandırdığımız və keçmiş Bakı avtomobil zavodunun yaxınlığında olacaq bir stansiyadır. Nəhayət bugün hər bir kəsin həsrətlə gözlədiyi Həzi Aslanov 2 şərt adı elə olan stansiyadır və onurda inşaat işlərinin bilirsiniz ki, müəyyən hissəsi görülüb. Bundan əlavə olaraq xətlərin ayrılmasının vacib tələblərindən biri də qatarın sonuncu stansiyadan rahat stansiyanın arxasından dönüb geri qayıtmasıdır. Dərnəgül stansiyasından bu məqsədlə stansiyaların tikintisi davam etdirilməlidir. Metroda kənar şəxslərin girişi qadağan olan bir yerə girəcəyik. O qapının arxasında nə olduğunu göstərəcəyik. Hal-hazırda mərkəzləşdirilmiş məntəqə nəzarətçisinin otağına daxil oluruq. Çox dar olsa da bir çox şəxsin girə bilmədiyi yerdəyik. Ayaqda dediyim ki, kənar şəxslərin girişin qadağan olduğu bir məntəqə, yəni məcləşi məntəqə otağıdır. Burada qatarların tənzimlənməsi, yəni reli prosesiv mərkəzindən qatarların qəbulu və yola salınması sonuncu stansiya olaraq, hal-hazırda Dərnəgül stansiyası sonuncu stansiya olaraq burada qatarların qəbulu və yola salınması işləri görülür. Önəmli olan bu otaqda qatarların hərəkət qrafiqinə uyğun olaraq qatarların, yenə deyirəm, qrafik üzrə qəbulu, yola salınması işləri görülür. Yəni, ümumiyyətlə, metropoliten üçün, bax, gördüyünüz otaqlar ən vacib otaqlardan biridir. Yəni, dispeçer məntəqəsindən sonra Bakı metropolitində qatarların hərəkətinin idarə olunması, təşkili, tənzimlənməsinin yerli şəraitdə həyata keçirilən bir məntəqədəyik. Belə məntəqələr metropolitində yalnız müəyyən stansiyalarda var. Yəni, bu sonuncu stansiya olduğu üçün burada mühüm əhəmiyyət kəsb edir. Gördüyünüz kimi, qatarların gəlməsi, getməsi hamısı avtomatik rejimdə göstərilir və eyni zamanda statik gün ərzində qatarların hərəkət qrafiki var. Bu qrafikə ciddi əməl olunması növbətçinin əsas vəzifələrindən biridir. Bu stansiyanın mürəkkəbliyi ondan da ibarətdir ki, burada qatarların manevr işləri həyata keçirir. Yəni, qatar bir stansiyaya qəbul olunduqdan sonra əks istiqamətdə eyni zamanda yola salınmalıdır. Qatar digər yola keçib hərəkətini davam etdirilməlidir. Gördüyünüz məntəqədə stansiya ərazisindəki bütün nöqtələr nəzarət altında saxlanılır. Video müşahidə mərkəzi da adlandıra bilərik eyni zamanda və gördüyünüz qatarların gəlməsidir, platforma səviyyəsidir, vestibüldür, keçidlərdir, eskalatorların iş mexanizmləridir. Hər birisini, yəni növbətçi əyani şəkildə izləyə bilir və zərurət yarandığı hallarda onlara müdaxilə edə bilir. İşin ən çətini isə bütün iş saatını yerin altında keçirən maşinistlərin üzərinə düşür. Bu peşə hamıya maraqlıdır. Görəsən, maşinistin bir günü necə keçir? İndi isə yanımızda maşinistlərdən biri olan Elçin bəy var. Elçin bəy, necəsiniz? Çox sağ olun, sağ olun. Siz necəsiniz? Çox sağ olun. Elçin bəy, qatar hərəkətdə olarkən qatarın içində sərnişinlərdən halı pisləşə, vəziyyəti pis ola bilir. Bu zaman maşinist nələr edə bilir? Bu hadisələr bizdə demək olar ki, tez-tez baş verir. Yəni, qatarın içində hər hansı bir sərnişinin vəziyyəti pisləşərsə, bu haqda maşinistlə əlaqə rabitəsi var, yəni qatarın içində, hər vaqonda. O vasitəsilə mənimlə, maşinistlə əlaqə saxlanılır və mən də bu haqda, əgər qatar tuneldədirsə də, qatar dispeçerlə əlaqə yaradıram
məsələn, 3-cü vaqonda sərnişinin halı pisləşib. Ondan sonra isə stansiyaya təcili qatarı çatdırıram. Stansiyada isə tibb xidmətinin işçiləri həmin sərnişinə baxırlar, yəni nə problem varsa aradan qaldırılır. Bütün iş saatını yerin altında keçirmək nə qədər çətindir? Ümumiyyətlə peşəni sevdirəcək nələr deyə bilərsiniz? Mən ümumiyyətlə belə deyim, mən bu peşəni tam uşaqlıqdan sevmişəm. Bir çox maşinistlər kimi indi siz istənilən maşinistə soyursanız, bu peşə uşaqlıqdan formalaşan bir peşədir. Yəni uşaqlıqda bu peşəni sevməsən, qatarı sevməsən, bu işdə işləyəməsən. Kimlər üçünsə yerin üstü rahatdır, kimlər üçünsə məsəl üçün elə insanlar var ki, yerin altı olarsın, biraz problemli gəlir. Amma mən də əksinə deyim, mən yerin üstündə özümü narahat istəyirəm, nəinki yerin altında. Burada işləmək mənim üçün çox gözəldir, çox şərəflidir. Yəni, metropolitenin belə deyək də, bütün peşələri gözəldir, amma mənim üçün bu peşə ən öncü peşələrdən biri hesab olunur. Ona görə də yəni işimi sevirəm və qürurluyam ki, bu ailənin bir üzvüyəm, metronun bir üzvüyəm. Hər bir maşinist əvvəlcə işə gəlmədən öncə təlimata uyğun olaraq tam istirahətini almış formada gəlməlidir işə. Gördüyünüz kimi bu bizim xətti məntəqəmizdir, hansı ki hər gün maşinistlər ilkin olaraq bu xətti məntəqəyə gəlirlər. Hər bir maşinistin özünün marşrut vərəqəsi olur, məsələn 45, 35 və yaxud da digər marşrutda. İndi biz daxil oluruq. Bura bizim xətti məntəqəmizdir. Hər gün maşinistlər bu xətti məntəqəyə gələrək, ona təhkim olub, marşrut vərəqəsini götürərək tibbi müayinədən keçirlər. Onda nəzərə çatdırım ki, yəni maşinistlər az öncə dediyim kimi ildə bir dəfə yox, burada isə hər simin tibbi yoxlanışdan keçirilir. Bura bizim tibb məntəqəmizdir. Hansı ki, hər gün maşinistlər burada tibbi yoxlamadan keçir. Müasir avadanlıqların hesabına bizim hər gün təzyiqimiz yoxlanılır, alkotestir yoxlanılır, içkili olub olmamasını yoxlanılır. Salam. Salam. Orada bizim tibb kitabçamızı götürürük. Hal-hazırda maşinimizin təzyiqi ölçülür. Təzyiq ölçülərindən sonra biz biləcəyik onun təzyiqini. Ondan sonra alkotestdən keçəcək. Ondan sonra biləcəyik işə buraxıla bilər ya yox. Siz keçdiniz alkotestirdən, alkotestirimiz də sıfır çıxdı, təzyiqiniz də normaldır, siz işə gedə bilərsiniz. Aynen, də minnətlərim, çox sağ olun. Marşrut vərəqəsini gördüyünüz kimi aldıq, tibbi müayinədən keçdik, heç bir problem yoxdur. Artıq xətti məntəqəyə gələrək, xətti məntəqəyə daxil oluruq və günün müvafiq təlimatları oxuyuruq. Burada cari təlimatlar var, gündəlik baş verən əlavə təlimat var, bir də daimi təlimatlar var, bir də protokol əmrlər var. Hamısından tanış olduqdan sonra işə gəldiyimiz barədə qol çəkirik və marşrut vərəqəni təlimatçı, növbədə olan təlimatçı maşinistə veririk və qol çəkərək bizi xəttə buraxdı. Stansiya rəisi ümumiyyətlə elə bəlkə də kənardan, necə deyim, çox asan bir gəlir insanlara, sərnişinlərə, amma stansiya rəisi obyektin cavabdeh şəxsidir. Stansiya rəisi stansiyada, belə deyim də, qısacası hər bir şeyə cavabdehdir. Yəni, tək sərnişin daşınma deyil, qatarların hərəkət təhlükəsizliyi deyil, stansiyanın qurğu və avadanlıqlarının daim işlək vəziyyətdə olması, təmizliyi, yəni, belə deyək, sanitariya qaydalarına riayət olunması, stansiyanın təhlükəsizliyi, təmiz və səliqəli olması, bir rəhbər şəxs olaraq
belə deyək də, əgər bir hadisə baş verərsə, həmin an hadisənin qarşısını tez bir zamanda almaq, sərnişinlərin təhlükəsini təmin eləmək, əgər lazım gələrsə təxliyə eləmək, qatarların belə deyək, hərəkətini, daim hərəkətini təşkil eləmək, stansiyanın yenidən işlək vəziyyətinə gətirilməsini təmin eləmək və sərnişinlərin belə deyək, və işçilərin təhlükəsizliyi. Gününüz necə keçir? Günümüz belə də, sərnişinlər gələndə sərnişinlərə çalışırıq metropolitin qaydalarından düzgün istifadə elətsinlər, yol göstəririk onlara, necə istifadə qaydalarını başa salırıq. İşiniz necədir? Çətinlikləri hansılardır? Hər bir işdə olduğu kimi bu işin də çətinlikləri var, amma işimizi sevirik. Millətimizə, sərnişinlərimizə xidmət eləməyi sevirik. Ümumiyyətlə, bizim vəzifə borcumuzdur. Sərnişinlər isə çətinlik yaratmır ki? Sərnişinlərin xoşməramlısı da olur. Yəni, daimi sərnişinlərimiz var, bizi sevirlər, biz də onları sevirik və onlara xidmət göstərməyi çox sevirik. Bu bizim vəzifə borcumuzdur. Yox, hər bir işdə olduğu kimi bu işin də çətinlik olan tərəfləri var. Amma 12 ildir metropolitendə işləyirəm, ona görə də bizim üçün çətin deyil. Yəni, hər bir psixologiyada olan sərnişinlə danışıq bacarığımız var. Bugün maraqlı məlumatlar, həmçinin görülən və görüləcək işlərdən xəbərdar olduq. Avtosferaz Məhəbbət Tərlanoğlu. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.